fikirləmiş artıq. Görməmək. Bu artıq və bunu görüb cavab verməmək. İnan Allaha bu artıq belə deyim də. Sonra da deyirlər ki, əgər belə bir hal baş versə biz nəyin? Biz nəyin eməliyik ondan sonra? Biz hara getməli? Biz prezident aparatının qarşısına buna görə getdik ki, cənab prezident, bax bu məmurlar saxtalıq edirlər. Bizim bu cinayət işlə bağlı əməkdaşlıq edən bu prokurorluğun gördüyü fəaliyyət göstərən məmurlar açıq şəkildə ciddi saxtalıqla edib. Nə ilə bağlayıb? Ümumiyyətlə, mən sizə deyim də, bu cinayət iş nədən ibarətdir? İlkindən aldıqlar zordan ifadə, bunu özü şahid olduğunuz işin faktiyallarının üstə düşmür. Onun iki dənəsini təsdiq deyim sizə. İlkindən alınan fərzi zora deyil. 6 gün öldürmüşəm, meyit ekspert deyir, qardaş bu 4-5 gün qabaq öldürür, 3-4 gün qabaq. Zaurun verişində isə 4-5 gün qabaq olduğu və dəmir alətlə vurulduğu göstərilir. Yaxşı. Onda bu ifadə ilə bağlı müstəntiq niyə yerinə dindirən vaxt sual vermir? Digər tərəfdən, ilkindən alınan ifadə ilə bağlı, başına dəyən zərbələrlə bağlı, bilirsə məhkəmədə də ifadə verir ki, mən zərbəni ona görə dedim ki, 4 gün sonra, Nərmin basılanan 4 gün sonra ifadəsində göstərir ki, başına bir daş vurmuşam. Niyə? Çünki həm vəkillər dedi, çıxışında deyib ki, televizora deyiblər ki, başına zərbələr çıxışda polis şöbəsində televizora dəyişmişəm. Həm də mənə Kamal Quluzov istiqamət verir ki, həyatından qan tapılıb, daş tapılıb. Mən də deyir, ifadə verərkən, gələndə ilkin özü danışacaq. Son məhkəmə olacaq yəqin ki. İfadə verərkən canımı qurtarmaq istəyirəm bunlardan. Axı məni öldürürlər. Heç bu cinayət mənim boynuma qoşdular. Mən canımı qurtarım bunlardan. Onun məqsədi heç bugünkü də gəlib çıxacaq. Respublika bütün insanların onun bu cinayət etmədiyini düşüncəsi onda yox idi. O düşünürdü ki, lig canını qurtarsın. Nə deyirlərsə inandırsın. Hətta belə bir ifadə işlətdi ki, mən çalışırdım inandıram ki, onlara heç bu cinayət mə eləmişəm, əl çəkin məndən, işgəncə verməyin. İndi siz məhkəmədə nə istəyirsiniz? Əlbəttə ki, ədalət. Ədalət. Biz respublikamızın ədalət istəyirik. Respublikamızın məhkəməsindən ədalət istəyirik. Biz buna görə bunun ədalətdən qaçmaq qeyri-mümkündür. Bugün əgər məhkəmə ilkinə həbs verəcəksə, bu gecə tez var. Zaten bu vəkillərin çıxışı artıq neçə aylardan bəri hazırlanmış çıxışdır. Və orada siz təsəvvür edin, o qədər açıq şəkildə, o qədər net şəkildə yazılıb ki, o çıxışlar. Hətta o çıxışın üzərində iki vərəqli mündərizat belə yazılıb. Mündərizatda belə proseslər arzıl yazılıb. Məsələn, ilk çıxış, ilk 3-dən 14-ə qədər səhifə. İttiham haqqında yalan daxil edilmiş yalan məlumatlar. 4-dən 14-ə qədər. Görün, nə qədər böyük yalan məlumatlar daxil edib. Biri var ki, toplanmış sübutlar var. Tapıl saxtalaşdılar. Bu başqa məsələ. Bir də var, məqsədli şəkildə yalan məlumat daxil edib. Yalan məlumat. Bu artıq həqiqətən də bugünkü günümüzdə, bizim bu vəziyyətimizdə bu halı görməmək və bu halı görüb susmaq doğrudan da dövlətimizə xəyanət deməkdir. Bunu mən düşünürəm ki, bu ittihama daxil edilmiş yalan məlumatlarla bağlı ciddi şəkildə tədbir görülməlidir. Bu artıq qanunsuzluqdur. Bu artıq kimlərisə qorumaqdır. Mən sizə bir faktlar deyim. Mən sizə biz birbaşa ədalət gözləyirik. Mən sizə bəzi şeylər deyim. Sadəcə olaraq mən məhkəmə gedən vaxtı öz suallarımı qeyd elədim. Sadəcə olaraq. Baxın. Sadəcə ittihamım. İlkin yoxdur. Əsas yoxdur. Sonra da evladlıq. Bu inandırıcıdır. İlkin vəziyyətini görürsünüz. İlkin bir-birim iki evladlığa götürmək olmaz. Mümkündür mü? Mümkün deyil. Digər tərəfdən. Bu ümumiyyətlə bu cinayət təsadüfi baş vermişdir. Bunlar da ittihamın gəldiyi qənaətə görə təsadüfi baş verib. Sizcə bu boyda belə bir insan oğrunması, belə öldürülməsi, belə bu təsadüfi bir, yəni təsadüfən ilkin uzaqdan gördü ki, Nərmin Quliyeva gəlir və təsadüfən onun ağına uğramaq keçdi. Belə bir düşüncə inanırsınız. İnandırıcıdır insanlar. Qeyri-mümkündür. Qeyri-mümkündür. İndi gəlib başqa məsələ. Başqa məsələ. Nərmin Quliyeva itən günü icazə aldırılmışdı. Niyə cəzalandırılmışdı? Sual verən yoxdur. Nərmin Quliyeva niyə göndərilmiş qınarlan öz atası gələcəyi halda? Sual verən yoxdur. Nərmin Quliyevanın ən ciddi məsələ budur. Nərmin Quliyevanın gec gələcəyini düşünüb atası nədən narahat olub böyük bacısını göndərmişdi? Cavab verən yoxdur. Sualan sual, soruşan yoxdur. Amma cinayətkarlar niyə qoruyurlar? Başa düşürəm, bu suallarla bağlı hər şeyi üstünü tapa bilərlərmi? Tapa bilərlər. Kimlər qorunur? Əlbəttə ki, ciddi faktların asılması üçün bu suallar verilmir. Bu bir başqa. Digər tərəfdən. Axı bacısı gəlib deyir ki, ata, mən gələni göndərdiyin yerdə bacım yoxdur və məni yolda sarı taksi mindirib aparmaq istəyirdi. Düşünün, insan neynə məlidir? Axı 10 dəqiqə, 1 saat qabaq narahat olub axı bu insan. Axı nədən narahat olub? Və bu pis xəbərdən sonra niyə rahatlaşıb? Acaba ona normal bir cavab lazım idi mi, yoxsa hər hansı məlumat öyrənmək lazım idi mi? Niyə sakit durub? Bu da birbaşa onun göstəricisidir. Burada çox şeylər gizlədilir. Digər tərəfdən, saat 6-da 2 saatdan sonra həmin evə gedib yiyib içməyə gedirlər. Amma heç kimə soruşmurlar ki, ən azı soruşmur ki, ay qardaş, mən sənin evinə qızımı göndərmişdim 3-4 saatindən qabaq. Hətta ondan sonra böyük qızımı da göndərmişəm. Mənim böyük qızım sarı taksi mindirib aparmaq istəyirdi. Və mənim kurtkam yoxdur. Mən kurtka nə ilə gedim? Ümumiyyətlə, o kurtka nə məqsədlə dəyişdirilmişdi? Kurtkası yox idi, ona görə dəyişdirilmişdi bir gün qabaq. Yoxsa hansı məqsədlə dəyişdirilmişdi? Kurtkası var idisə, niyə dəyişirdi? Yox idisə, hansı kurtka ilə digər axşam çöldə soyuq havada keçirilir? Hamı bilir bunu. Çöldə soyuq havada kurtka geyinmək lazımdır. Ya o kurtka hara getdi onda? Necə getdi? Bununla bağlı cinayət işin içində, inanın Allaha, bunu normal insan düşündüyü halda, prokurorluqla bununla bağlı, müstəntiqlərlə bağlı valideynlərə bir dənə də olsun sual verilmir. Hətta sual verməyə qalıb bir tərəfə, Şərif Qulun evindən tapılan qanlı alt paltarı gizlədilir. Açıq-aşkar məhkəmədə görsəndir. Bunu hamı gördü.
Çarık kulevinden üzümden böyle... Sırga hardalı. Tamamıyla haklısınız. Üzümden çarık kulevinden taplan bıçağın üzerinde cinayet içinse tikili bey bu. Tükülüp bıçağın tükü yoka çıkardı. Ve Şerif Kuleyev'in topa şeklinde hayatından tük tapılır. Ve orada qeyd olunur ki, Şerif Kuleyev dilinle deyir ki, benim kızım məxsudu 3-4 gün qabaq saçını düzeltmiş ve onu evde saxlayırdıq. Evvela niye saxlayırdın? Bu başka sualdır, özün bilersen. Ama sonunda deyirlər ki, ekspresiyada, tükün kime məxsud olduğunu bilmədik. Necə bilmədik? Necə bilmədik? Sen bunu niye bilmedin? Belki Nermin Kuleyev'in saçıdır. Oradan tapılan bıçağın üzerinden Nermin Kuleyev'in tüküdür. Oradan tapılan alt kanlı alt paltarı onun paltarıdı. Niye bilmedin axı? Ne için araştırmışsan? Diğer taraftan, gelin tesevvüleyin ki, ümumiyyətlə, mən diğer taraflar Şerif Kuleyev'le bağlı verdiyiz de, kızın atasının, valideynlerinin verdiği yalan ifadeler bura yok bura kadar. Bunu görmek mümkün değil. Görmemek gayri mümkündür. Bu ifadelerde davamiyyatlı olarak sayısız hesapsızdır. Sayısız hesapsız. Ve bunların hamısı da gizlətməsinə xidmət götürür. Hatta meydin tapıldığı günün sabahsı günü Şerif'in video ses yazısı var. Ses yazısı var. Ve videoda da özü təsdiqlədi. Özü məhkəmədə təsdiqlədi ki, polis rəisi məni göndərdi, lapat qaldı və gəldi oraya qazdıq. Niyə axı? Hamı qazma protokolu. Təsəvvür edin, görməsə bura aydınlıq gətirirəm. Bizim müvəkkillər prokurorluğa məlumat verir ki, ay prokurorluq, polis rəisinin bu qədər indiyə qədər saxta əməllərini görmüşük. Bu qədər faktlar var və polis rəisi meyit götürülən bir gün sonra yeri qazıbdı. Görün nə edirlər. Siz təsəvvür edin, siz Allah bura diqqət verin. Aradan 5 ay keçəndən sonra gəlirlər prokurorluq. 3 dənə polisdən ifadə alırlar ki, bəli biz o yeri qazmışıq. Ama bize istintak ameliyat tapşırığı verilmişti. Ona göre kazmışıq. Kardeşim, birincisi prokurorluğa biz məlumat verəndə, o yer həqiqətən prokuror tərəfindən məlumat verilmişdirsə, niyə bizə dərhal deyilmirdi ki, bəli, onu tapşırıq biz vermişik. O cinayeti araşdıran müstəntiq, baş müstəntiq, hər şeyi addım addım bilir. Niyə demir ki, ay vəkillər, stop edəyən, biz onu biz göndərmişik. Niyə gedib ifadə alırlar? Deməli, bilmirlər qazancısını. Və qazandan sonra sən deyirsən ki, 3 polis doğrudan da Şərif də hər yerdə elan edib, baxı, həqiqətən qazmış oranı alt üst eləmişik. Ondan sonra bunu gizlətmək məqsədində 3 polisdən alınan ifadə ilə ki, güya altdan çıxa biləcəksən, yaxşı, elədirsə, səndən prokuror tərəfindən verilmiş tapşırıq, əməliyyat tapşırıq, protokolu hanı? Bəlkə orada elə bir ciddi detal tapacaqdın ki, sən onu gizlədə bilərdin. Hanı o? Protokol yoxdur. Hanı sənin hal şahidin? Elə hal şahidin qalsın, bir də protokolun özü yoxdur belə. Deməli ki, burada bir çox şeylərə, məqamlara, belə deyim, gizlədilməsinə xidmət göstərib. Digər tərəfdən, mən hər şeyi qoyuram bu tərəflərdə. Biz bunu günə kimi, Azərbaycan cəhbasında qapısını döymədiyimiz həm insanlar, həm hüquqşünaslar, həm hüquq müdafiəçiləri, elə bir insanlar demək olar ki, biz xatırladığımız yoxdur ki, qapısını döyməyək. Hamının qapısına getdi ki, bu cinayət işini açıq göstərək. Və şahidi siz bugün vəkilimiz də məhkəmədə çıxış elədi ki, xahiş edirik sizdən video görüntü ilə qol çəksinlər. Razılaşmadı məhkəmə. Yəqin ki, məhkəmənin öz biz düşünürük, öz iqtidarına deyil, foto şəkilləri izah edirdi. Bugün buna da şükür, təsəvvür edin. Yaxşı, bu boyda faktlar biz ortaya qoyandan sonra, bu boyda qapıları döymüşük. Bu cinayətlə bağlı bütün materialları əlləri özümüz paylayırıq. Bütün faktları ortaya qoyuruq. İlkin cinayətkar olmuş olsaydı, bizim də az çox, siz də bütün insanlar da bilir ki, az çox xırda da olsa bir düşüncəmiz var, məntiqimiz var. Bu əməlləri niyə edirdik? İlkini fiş etmək üçün? Əlbəttə ki, cinayət üçün açıq şəkildə ortaya qoyulması üçün. Amma bunu niyə qoymurlar? Bugün Şərif Quliyev özü məhkəmədə keçən dəfə də video çəkilişindən bağlı etirazını bildirdi. Niyə axı? Niyə? Nə üçün? Nədən qorxursan? Axı sən bu yalan ifadələri niyə verirsən? Əgər sən həqiqətən də cinayətin açılmasını istəyirsənsə, nədən yalanlardan qaçırsan? Niyə yalanlar danışmağa məcbursan? Nədən? Nədən? Bu acaba bu yalan həqiqətin üzə çıxmasına xidmət göstərir. Hamımız bilirik ki, yalanları iş eləmək həqiqətin üzə çıxmasının göstəricisidir. Bu həqiqətin çıxması səni niyə qorxudur axı? Nə hansı halda qorxuda bilər? Əgər bir istənilən bir canlının öz yaxını bir gün ilkin həbsdədir, görürsünüz biz çəkdiyimiz zülmləri. İlkin yetərincə yaşı da var, yetərincə başı da var, ağrı da var, amma ona rağmen biz zülmə susqunara bilmirik. Allah göstərməsin, ilkin barmağını kəsirlər. Biz əlbəttə ki, daha çox, biz məlumat almışdıq, bir də indiyə kimdə o qədər ilkin başını oynatmaq istəyirlər. Biz o çıxdıq hamısını deyirdik. Çünki vəziyyət nədir? Abi, mən başa düşə bilmirəm, bu boyda cinayət baş verir, bu boyda evlad öldürülür. Və bununla bağlı faktları sən gizlətməyə xidmət göstərsən. Niyə axı, niyə, nədən? Sənin əlin varmı burada? Ona görə mi? Nədən? Nədən? Bu günlər üstümüzə düşürlər ki, siz vaxtilə hamilə ilə bağlı danışıq eləmişsiniz. Bəli, biz aldığımız məlumatlarla bağlı demişik. O qədər məlumat demişik. Biz üzr istəyirəm. Aldığımız məlumatla o qədər məlumatlar demişik ki, bunun hamiləlik məsələsi dinləyərək özə deyək ki, hardan bilirdin? Mən başa düşə bilmirəm, siz təsdiqləyirsinizmi ki, bu ifadə, bu səslənən fikirlər doğrudur? Təsdiqləyirsinizmi? Niyə deyirsiniz, hardan bilirdiniz? Bu həqiqət idimi görəsən? Sizin öz yanaşmanız belə bizi narahat edir artıq. Artıq bizə ipucu verir. Hardan bilirdiniz? Hər yerə deyir, hardan bilirdiniz hamilədir? Doğrudan da hamiləm olubdur. Əgər hamilə olmayıbsa, meydin bu şəkildə öldürülməsi, yandırılması, zülüm verilməsi səni narahat eləmir. Bir dənə quru söz, belə deyim, yanlış bir söz səni narahat edir. Yox, sənə tapşırıqlar verilir ki, susma. Ən azından sən hara əlini atırsan sonra iş olunur.
veteranlıqla bağlı. İndiyə qədər yadca düşürsə, zalimə car çəkirlər. Atam veterandır, flankəs veterandır, yoldaş, mən veteranam. Məlum oldu ki, cinayət işincisində veteran döyümüş, Ferrari imiş. Ferrari imiş cinayət işincisində var. Sonradan o veteranlıq verilib. Ondan sonra ağızları yumuldu kəsildi. Niyə axı? Niyə? Kimlər təşkil edir bunu? Bugün özü də bilirsiniz ki, veteranlıq almaq üçün bizim əskərlərimiz əziyyət çəkir. Necə oldu bu veteranı aldı? Digər tərəfdən. Şahid oldunuz. Bizim çəkiliş, bizim kənddə 4-5 gündən qabaq kənd cəmaatı yığışdı. Orada olan proseslərlə bağlı məlumat verdi ki, axı, mənim özümün evladım şahid olub, digər tərəfdən də bir evladımın həyatına orada topdan problem yaranır. Mən müraciət edirəm, mənim evim təmir edə bilmirlər. Şərfini niyə təmir edirlər? Top düşmədiyi halda. Səbəb nədir? Bilirsiniz niyə? Çünki ev təmir olunub, əvvəlki videolar var, sonrakı videolar. Bu iş olunub. Amma indi kim təqdim bunu artıq qaça bilmirlər. Necə eləməlidirlər? Gəlin göstərək ki, bunu dövlət təmir edir. Niyə? Çünki top düşüb. Hanı top düşməyib axı? Niyə yalan danışırsan? Top yoxdur axı, ora mərmi düşməyib. Yaxşı düşübsə də qıraq evlərinə yoxlanırlar. Axı şəhid anası deyir ki, mənim evladım da orada yaşayır, evdə çurundadır. Niyə düzəltmirlər? Kimlər edir bunları? Kimlər bu cinayəti qoruyur? Şirzad Əskərov. Niyə bu cinayətləri bu saxtalığa əl atıb? Təsəvvür edin ki, ən ciddi faktı deyirsən. Bu təsadüfi deyil. Bu məqama xahiş edirəm siz diqqətlə fikir edin. 6 yanvar günü meydin tapıldığı günü. Valideynlər ifadəsində var, məhkəmədə ifadə verirlər. Səhər-səhər gedirlər polis şöbəsinə və ikisi də orada olurlar. İkisi də. Deyək təsadüfidir. Biz qəbul edək bu təsadüfidir. Hər ikisi ifadəsində var. Biz inanaq ki, təsadüfidir. Yetərincə 3-4 saat müddətində göstərilər orada olur. Və geri qayıdırlar evlərinə. Evlərinə qayıdan Çoskov buna deyir ki, Emin adında Çoskov. Və deyir ki, polis rəisi yenidən sinifə gələcək. Hə, gələr, nəsə yaqın ki, ağına düşüb, nəsə soruşmayıb gəlib. Məhkəmədə soruşuldu, onu gizlətməyə çalışdılar. Soruşuldu ki, polis rəisi, anası gizlətməyə çalışırdı xüsusən. Dedilər ki, ay Anurə xanım, polis rəisi sizə gəlmişdimi? Zorla axırda atasının ifadəsi var ərinin. Yeri bəli gəlmişdi. Niyə gəlmişdi? Cavab vermək istəmir. Ay Anurə xanım, suala cavab verin, niyə gəlmişdi polis rəisi sizə? Polis rəisi sizə gəlmiş, uşağınızı niyə axtarmışsınız? Ha, bu belə şey, polis rəisi, o boyda rayonun polis rəisi, səndən 2 saat bundan qabaq polis şöbəsində səndən görüşüb və sonra gəlib səni evdə deyir ki, sizə, uşağınızı niyə axtarmışsınız? Əsəbləşdilər, hakimlər əsəbləşdi, vəkillər əsəbləşdi, necə ola bilər, düzünü danışın. Axırda zorla sıxılmış vəziyyətdə qalana sonra dedi ki, polis rəisi bizə soruşdu ki, uşağın tanınmaz halda olarsa hansı əlamətlərindən tanıyarsınız? Bu açıq aydın göstərilmirmi ki, artıq polis rəisi bilir ki, uşaq ölübdür və tanınmaz haldadır. Bunun göstəricisi deyilmi? Onun göstəricisidir. Sən hardan bilirsən uşaq tanınmaz halda olacaq? Axı meyit tapılmayıb, heç bir iş haqqında məlumat yoxdur. Ayrıca 6 yanvar günü Şirzad Əskərov onları yığıb, mən düşünürəm onların evlərinə gəlməyə valideynlər üçün olub. Yığıb, Lətif gilə gedib, hansı ki qız o evdən axınca evdə olubdur. Ora gedib bütün qohumları yığıb ki, orada deyib uşağınız tanınmaz halda olsun, nə tapılarsınız. Orada da Mehriban xanım Əliyevanın, hörmətli Mehriban xanım, sizə qarşı sizə yazılan 3 yanvarda məktub var ki, anası tərəfindən uşağımı tapın. Siz də ona geri dönüş etmişsiniz dərhal, operativ olaraq və bunun tapılması haqqında polis şöbəsindən tapşırıqlar verilibdir. Və həmin polis şöbəsində məhkəmədə də bildirdilər, anası da bildirdi ki, həmin o Mehriban xanımın uşağın tapılmasından bağlı ciddi tədbirlər görülməsi haqqında məktubu verilib və həmin axşam da bunlara sakitləşdirdilər, uşağınız da tanınmaz halda olsa, hansı əlamətlərsə tanıyarsınız, sualları verilib və valideynlərə deyilib ki, bizim uşağın əyində qırmızı qutqası var, yaşıl ayaqqabısı var və ağzındakı diş yoxdur. Təsadüfidir ki, güya ki, həmin gündə meyit tapılır və Şirzad Əskərov, məhz Şirzad Əskərov tərəfindən heç kim meyit tanımadığı halda deyilir ki, ha, bunun qutqası və ayaqqabısında Nərmin Quliyevadır. Bu məsuliyyəti kim götürə bilər üzərinə? Kim götürə bilər? Düşünün, valideynlər gəlmir, ana ümumiyyətlə həmin yerə gəlmək istəmir. İstəmir, qoy istəmir ümumiyyətlə, özü ifadəsini deyir ki, mən başqa yolla getdim. Bu özü bilər, öz Allahı bilər. Bu bizə maraqlı deyil. Əlbəttə ki, bizə maraqlıdır, amma deyək ki, özün bilərsən. Mən bunu normal saymıram. Qeyri-normal, mən öz düşüncəmdə deyirəm. Digər tərəfdən, keçək Şərif Quliyevə. Gəlib hadisəyə uşağına baxmaq istəyir. Uzaqdan, deyir, mən yaxınlaşdım 1-2 metr məsafədən, ağzında dişin göstərir, yuxarıda bir dişinin olmadığından və qırmızı qutqasından və yaşıl ayaqqabısından 11 yanvarda bu ifadəni verir. Nərmin Quliyevə basılandan sonra təsdiq edir ki, mən onun ayağındakı ayaqqabıdan, əynindəki qırmızı qutqadan və ağzındakı dişindən tanıdım ki, mənim qızımdır. Təsdiq edir ki, mən onu sifətlə tanımamışam, əlamətlərindən tanımışam. Bu da təsadüfidir mi? Şirzad Əsəv gəlib günorta soruşur. Ümumiyyətlə səhər-səhər görüşmüşdülər. Bu plan olub artıq. Günorta gəlib yenə qohumlar üçün, bu artıq senari qohumlar üçün təşkil olunub, qohumları inandırmaq üçün və axşam da o cür meyit tapılır və Şərif Quliyev deyir, mən yuxarıda bir dişin olmadığını görürəm. Ekspert rəyinə deyir, meyidin yuxarı dişləri yerindədir. İndi keçək başqa məsələyə. Biz meyidin o meyid olmasından bağlı faktları ortaya qoyduq mu? Qoyduq. Qan qrupundan faktları qoyduq mu? Qoyduq. Yetərincə ölçü ilə qoyduq mu? Qoyduq. Hər şeyi qoyduq mu? Şərif Quliyev ondan sonra çıxır efirdə. Fevral ayında. Və deyir ki, videolar var. Mənim qızım buradan yuxarı yanmamışdır. Və sifəti salamat edir özüm sifətindən tanıdım. Bu qədər yalan,
Bu kadar ağ yalan, bu kadar evladı bu şekilde düşmüş insan kim məcbur edir ki ona çıksın efirdə bu şey deyilsin? Kim məcbur edir? Özü deyirsə, niye elə deyirsən axı? Sən səbəb nədir sən bu cür deyirsən? Yox, özü demirsə, kimler məcbur edir buna? Axı sən cinayet içində şəkillər də var ki, görsənir ki, meydin sifət yanı. Bunu hamınız görmüşsünüz. Bunu hamınız görmüşsünüz. Bizim kanal açacağıq və orada biz kommersiya məqsədindən deyil, məlumat xarakteri olaraq və kanalın adında cənab prezidentə haqların həqiqətin çatması üçün ilkinin şərləndiyini göstərən faktları uğratıb bu cür kanal adını qoyacaq. Həqiqətlərin cənab prezident çatması üçün asılan kanal. Bu cür qoyacaq. Növbəti məhkəmə prosesi nə vaxta təyin olunur? Gələn həftənin 5-ci günü, ayın 2-si saat 2:00. Mən bir də 2 dənə üzr istəyirəm, bir iki dəfə faktları deyim. Baxın, hər şeyi qoyuram. Hər şey vaxtla bağlı bir inandırıcı deyim. İlkin ümumiyyətlə ay insanlar 47 gün bu uşağı saxlamışdısa və uşaq halsız idisa, sonda deyilir, az idisa, ölümü vəziyyəti çatmışsa, axı bunun başına niyə daşla vurmalıydı? Niyə 5 dənə zərbə vurub qan çıxartmalıydı? Axı bu qədər ağıllı insandı, axı bu cinayət törədib, bu 47 gün heç kimdən xəbərsiz cinayət törədib. Sonunda gəlir, qızın başına özü də əlamətlərə baxın. Qabaqdan, meydin başında, qabağından, alın hissəsindən, sağından, ənsə hissəsindən, solundan, arxasından. Ay bu meyit nətər olub ki, onu qaldır belə vur. Yaxşı, boynunu dalına qatda belə vur. Bu necə ola bilər? Hansı məntiqə sıxıraq bu? Bu onu göstərir ki, eksperiyyəndə göstərir. Meyidi zərbə alarkən hərəkətdə olduğunu göstərisi var orada. Deməli, meyit kar tapılsın. Və özü çıxıb cənab prezidentin, yəni mərhum Heydər Əliyevin efirə danışır ki, mən dedim filan polis rəisinə gedin cinayəti tapın. Demədim bir günahsız insanı aparın polis şöbəsinə, döyün və onun öldürün və bu cinayəti onun başına qoyun, boynuna qoyun. Və deyir mən özüm bunun üstə düşəndən sonra əsl cinayətkarlar tapılıb. Cəmal Əliyevə bəray. Yəni Nərmin Quliyevə həmin meyit, həmin meyit. Bu fakt göstərir ki, artıq bu cinayət ilkinə bir var. Artıq bu meyit gedir, ay qız. Ay xanım. İkindi məhkəmə gedir. Bir məhkəmə başlayanda Şərifin ailəsi gəldi bir də qutaranda. Həmişə Şərif tək gəlib, qardaşınla gəlib, eləmi? Prokuror da deyirlər, savadlıdır, mükafatı var, medalı var, paqonu var, lap yaxşı. Biz söyündük ki, savadlıdır. Bu kildə prokuror otdu, qulaq astı. O nətər savadlıdır. O olan faktları ortaya çıxartmadı. Deməli, o sifarişə işləyib, o savadlı deyil. Bilirsiniz? O başını rahat qov, heç vaxt heç kim belə haqsız yerdə yata bilməz. Onun da balası var. Devran gələr, vaxt gələr, onun da başına gələr. Əlbəttə ki, bu mərəqdir həyat. Heç nə haqsız. Bilirsiniz, bu günləri gördünüz də vəkillərin çıxışına. Faktlar idi. Burada mən düşünürəm ki, inan Allah'a, mən sadəcə çıxan iştirakçıların hər birinə soruşa bilərsiniz. Onda... Hər zaman gözləyirik, bu dövlət bizim dövlətdir və inanam ki, ədalət də bərpa olacaq. Bilirəm ki, cənab prezidentimiz də bununla bağlı çox ciddi islahatlar aparır. İlham Kərimov da biz inanırıq ki, həqiqətən həqiqətlər üzə çıxacaq. Hərçənd ki, bugünə kimi bir çox həqiqətlər gizlənilib. Və bu barədən biz həqiqətlərin üzə çıxması üçün ədalət gözləyirik. Və biz ilkin azadlıq tələb edirik. Biz ilkin azadlıq tələb edirik. Azadlıq. Bütün insanlardan xahiş edirik. Azadlıq tələb edirik. Biz məhkəmələrdən həqiqətin üzə çıxması üçün, həqiqətin üzə çıxması üçün ədalətli hökm gözləyirik. Sizdən rica edirik ki, cənab prezident bizim səsimizi eşitsiniz. Artıq bu saxtakarlıq yetərincədir və imkan vermirlər ki, həqiqətlər üzə çıxsın. Amma ümidimiz yenə çoxdur. Biz atlı azadlıq tələb edirik. Azadlıq. İlkin azadlıq. İlkin azadlıq tələb edirik. Azadlıq. Çox sağ olun.